Dağlıq relyef, qaçaqaç həyatını itirən, kömək gözləyən insanlar, dağlan ərazilər, yarı yolda saxlanılan dəmir yolu və s. insanın insana etdiyi zülmün, cəzanın görüntüləridir, mənzərəsidir. Acı görünür, təsir edici görünür. Məqsəd nə ola bilər? Torpaq işğalı, o ola bilər. Digər tərəfdən, təbii ki, qisas və qısacası soyqırım, etnik təmizləmə, soyu kəsmə. Bu ağla sılmaz mənzərə isə bizim Xocalılarımıza tanış mənzərədir. Çünki Xocalı rayonunun 1992-ci il fevralın 25-dən 26-sına keçən günün görüntülərinin kiçik maketidir bu. Və bu və digər görüntüləri, məlumatları olduğumuz Soyqırım Memorial Muzeyindən öyrənəcəyik. Muzeyin yaradılmasında məqsəd ondan ibarət olmuşdur ki, tarix bu Azərbaycan xalqına qarşı törədilmiş müxtəlif cinayətlər, soyqırımlar, terrorlar, deportasiyalar və digər cinayətlər haqqında ziyarət edən şəxslərdə əyani sübutları görməklə ətraflı məlumatlar olsun. Əslində bu görüntü bizim hər birimiz üçün tanış olan bir mənzərədir və Xocalı soyqırımı zamanında törədilən vəhşiliklərdən biridir. Yəni körpə üzərində törədilən cinayət aktıdır. Bunu bir prokurorluq nümayəndəliyi olaraq necə qiymətləndirdiniz və hansı işlər aparıldı? Qeyd etmək istərdim ki, bu şəkilə nəzər saldıqda və digər cinayət işinin materiallarına baxdıqda bizə aydın olur ki, amansız düşmən öz cinayətini xüsusi amansızlıqla törətmişdir. Belə ki, həmin cinayət törədilərkən, yəni Xocalı sakinlərinə qarşı soyqırım aktı və digər cinayətlər törədilərkən azınlaşmış düşmən qoca, qadın, hətta körpəyə belə fərq qoymamışdır. Şəkildən də göründüyü kimi 5 yaşlı uşağa belə acımadan 17 ədəd güllə vurmuşlar. Həmin cinayət işinin materiallarında da qeyd olunan fakt öz əksini tapmışdır. Belə ki, həmin güllələr balaca qızcığaca digər şəxslərə ümumi atəş açılarkən deyil, məhz ona yönəlmişdir və məhz ona vurulmuşdur. Ümumiyyətlə, cinayət işlərinin istintaqı zamanı konkret olaraq Xocalı faciəsi üzrə sülh və insanlıq əleyhinə cinayətlər törətmələri sübuta yetirilmiş 40 nəfər barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 103-cü soyqırımı, 107-ci əhalini deportasiya etmə və ya məcburi köçürmə, 113-cü işkəncə və digər maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilmələrinə dair qərarlar qəbul edilib. Barələrində məhkəmə qərarlarına əsasən həbs qəti imkan tədbirləri seçilib və axtarışlarının təmin edilməsi üçün sənədlər Interpolun Azərbaycan Respublikasındakı Milli Bürosuna və Daxili İşlər Nazirliyinin Baş Cinayət Axtarış İdarəsinə göndərilib. Sonda bildirim ki, bugün hələ də bu cinayətə göz yumanlar var. Və onlar unutmasınlar ki, bu tək Xocalılara, Azərbaycanlılara qarşı törədilmiş cinayətdir, soyqırımdır. Bu amansızlığa göz yumanlar əslində elə bu sizə də qarşı törədilmiş cinayət aktıdır. Amma 28 ildir, düz 3 ildir ki, niskilimizə nisbətən su çilənib. Çünki 2020-ci il sentyabrın 27-sindən başlanan və 44 gün davam edən vətən müharibəsində məhv edilən erməni əskərlərinin elə sırasında Xocalı cəllatları da var idi. Və təbii ki, digər cəllatlar da layiqli cavabını alacaqlar. Belə, Toğrul Quluzadə, Emin Qəhrəmanzadə, Telisəhər.